Xoş gördük sizləri masazırda, dayanacağı cəmi 15-20 metr məsafədə. İki otaqlı həyət evindən sizləri salamlayırıq. Gəlin keçək evin içi ilə tanış olaq. Dəhlizin ümumi görünüşü. Ən əsası qeyd edim ki, evin küçəsi də var. İki otaqlı həyət evi. Hazırda qonaq otağındayıq. Qonaq otağında ölçüləri kifayət qədər genişdir. Gəlin bu istiqamətdən də göstərək. Və keçək digər otaqlarla da tanış olaq. Bu isə evin yataq otağıdır. Bu otağın da ölçüləri normal ölçüdədir. Pəncərlərin qarşısı açıq. Dayanacağa 10-15 metr məsafə. Və evin sanuzeli. Aksesuarlar quraşdırılıb. Tam təmirdə. Sonda mətbəxtini görürsünüz. Mebel quraşdırıldıqdan sonra oturmağa, istirahat etməyə yeri də qalır. Qiyməti qeyd edim. Qiymət 33.500 manatla təklif olunur. İzlədiyiniz üçün təşəkkürlər.